Salam, günün son xəbərlər blokuna baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Kəmaləddin Heydərovun Londondakı mülklərinin siyahısı açıqlandı. Yunis Səfərovun anasına oğlunun həbsxanada öldürülməsi barədə məlumatlar çatıb. Beynəlxalq agentlik 1 dolların 2 manat olacağı proqnozunu verdi. Gəncə şəhər icra hakimiyyəti başçısı Elmar Vəliyevə qarşı sui-qəsdə günahlandırılaraq həbs edilən Yunis Səfərovun anasına oğlunun həbsxanada öldürülməsi barədə xəbər verilib. Gəncə şəhər icra hakimiyyəti başçısı Elmar Vəliyevə qarşı iyulun 3-də sui-qəsdə günahlandırılaraq həbs edilən Yunis Səfərovun atası vəfat edib. 59 yaşlı Rafiq Səfərov ötən ilin dekabrın 22-sində Moskvada dünyasını dəyişib. Bu barədə Yunis Səfərovun anası Leyla İsmailova bildirib. O deyib ki, Yunisin atası Rafiq bəy son zamanlar hədsiz dərəcədə oğlunun həbsxanada durumu haqqında fikir edərək qəflətən insulit və infarkt keçirib. Yunis Səfərovun anası çox narahatdır ki, oğlunu həbsxanada öldürüblər. Anasının sözlərinə görə, oğlunun vəziyyəti heç də yaxşı deyil, ona ağır işgəncələr, xüsusilə tok işgəncəsi verilir. Leyla İsmailova deyir ki, onlara bəzən hətta Yunisin həbsxanada öldürülməsi barədə məlumatlar da verilir. Yunis Səfərovun həbsxanada ölüb-ölməməsi xəbəri təsdiqini tapmasa da, Şuşanın icra başçısını güllələyən və ömürlük həbs olunan məhkum həbsxanada dünyasını dəyişib. Ədliyyə Nazirliyi Penitensiyar Xidmətinin müalicə müəssisəsində ömürlük məhbus 1967-ci il təvəllüdlü Elbrus İbrahimov vəfat edib. Elbrus İbrahimovun meyti artıq yaxınlarına verilib və o dəfn edilib. Elbrus İbrahimov 27 il idi ki, məhkum həyatı yaşayırdı və cəzasının əsas hissəsini Qobustan qapalı həbsxanasında çəkirdi. Onun son illər ağır xəstəlikdən əziyyət çəkdiyi deyilir. Elbrus İbrahimov vaxtilə bütün ölkənin danışdığı bir hadisəyə 1991-ci ilin 11 dekabrında Şuşanın icra başçısı Mikail Gözəlovu qətlə yetirdiyinə görə həbsxana həyatı yaşayırdı. Fövqəladə Hallar Naziri Kəmaləddin Heydarovla bağlı mediada maraqlı məlumatlar dərc olunub. Jurnalist həmkarlarımızdan biri nazirin Britaniyada olan biznesləri və əmlakları barədə araşdırma aparıb. Ortaya olduqca maraqlı faktlar çıxıb. Araşdırmacı jurnalist Cavanşir Həsənli sosial şəbəkədə Kəmaləddin Heydarovun Londondakı mülklərinin siyasi adlı məlumat paylaşıb. Jurnalist bildirib ki, hansısa səbəblərdən nazir son 1-2 il ərzində oğlanlarının adlarını şirkətlərin rəsmi təsisçiləri sırasından çıxarıb və bununla güya Britaniyadakı biznesinə son qoyduğu görüntüsünü yaratmağa çalışıb. Nazir bu ölkədəki pullarını uzun illərdən bəri oğlanlarına biznes işlərində kömək etmiş tərəfdaşlarına etibar edib. Böyük ehtimalla Heydərovu bu addımı atmağa vadar edən soyuq münasibətlərdir. Yəni, uzun illər hakimiyyətə xidmət edən Kəmaləddin Heydarov artıq ona etibar etmir və Azərbaycandakı iqtisadi imperiyasını itirəcəyini anlayır. Vaxtında xaricdəki biznesini göz qabağından yığışdırmağa üstünlük verib. Kəmaləddin Heydarovun İngiltərədəki biznesini etibar etdiyi ən sadiq dostu 1963-cü il təvəllüdlü Britaniya vətəndaşı xanım Gillian Ralston Jordandır. Əslində, kifayət qədər cazibədar görünən Gillian xanım daha əvvəldən Gillan Holdingin sahibinin biznesinin böyük qismini öz kölgəsində gizlədib. Hazırda o, Talih və Nicat Heydarovların adına olan 5 şirkəti idarə edir. Bloomberg-in məlumatına görə xanım Jordan 25 ildən çox idarəçilik təcrübəsinə malikdir. Şotlandiya Krallıq Bankının rəhbərinin müavini olmaqla yanaşı, Bermuddakı offshore şirkətlərinin menedjeri olaraq fəaliyyət göstərir. Məlum olub ki, İndiyədəki Heydərov qardaşlarının adına İngiltərədə 12 şirkət və cəmiyyət qeydiyyatdan keçirilib. Vəzifəsindən yenicə vurulmuş ASTV-nin keçmiş sədri Arif Alışanovun da Ukraynadakı mülkləri üzə çıxıb. Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin keçmiş sədri Arif Alışanovun Ukraynada restoran və ticarət obyektlərinin olması barədə xəbərlər yayılıb. Ukraynadakı özəl mənbələrdən verilən məlumata görə, Alışanovun Ukraynanın Dnepropetrovski bölgəsində Bakinski Dvorik adlı restoran və Şəkərbura adlı çay evi fəaliyyət göstərir. Hazırda həmin restoranlara ASV-nin Ukrayna və Şərqi Avropa ölkələri üzrə keçmiş müxbiri Mövsüm Qədiroğlu nəzarət edir. Prezident İlham Əliyev şəhid ailələri ilə bağlı yeni fərmanı imzalayıb.
Prezident İlham Əliyev yanvarın 28-də Prezident Sarayında şəhid ailələri ilə görüşüb onların problemlərini dinləyib. Dövlət başçısı vaxtilə müavinət almış ailələrlə bağlı araşdırmaların aparıldığını, onların aldığı vəsaitin bugünün məzənnəsi ilə uyğunsuzluq təşkil etdiyini nəzərə alaraq yeni fərman imzalayıb və bu fərmana əsasən 11 min manat alacaq vətəndaşlarının sayının artdığı bildirilib. Azərbaycan Xalq Cümhuriyyətinin banilərindən biri olan Məhəmməd Əmin Rəsulzadənin Bakının Novxanı kəndində doğulduğu evinin divarına 3-cü dəfə lövhə vurulub, amma barilyef yenə də narazılığa səbəb olub. Səbəbi süjetdə. Rəsulzadənin doğulduğu evə 3-cü dəfə barilyef vuruldu. Bu məlumatı Novxanı bələdiyyəsinin sədri Şahin Tağıyev də təsdiqləyib, lakin bu dəfəki barilyef də uğursuz alınıb ya da uğursuz alındırıblar. Barilyefdə sadəcə Məmməd Əmin Rəsulzadə 1884-cü ildə bu evdə anadan olmuşdur sözlər yazılıb. Barilyefdə Məmməd Əmin Rəsulzadənin siyasi xidmətinin əksini tapmamasını Tağıyev belə izah edib. Onsuz da onun hansı xidmətlər etdiyini hamı bilir. Bunu bir daha sadalamağımızın yeri yoxdur. Məmməd Əmin Rəsulzadənin bundan bir neçə gün öncə vurulan barilyefi narazılıqla qarşılanmışdı. Lövhənin üzərində nə onun, nə də təmsil etdiyi dövlətin, nə də mənsub olduğu partiyanın adı düzgün yazılmamışdı. Orada Azərbaycan Dövlət Cümhuriyyətinin rəhbəri Milli Müsavat Partiyasının banisi Məmməd Əmin Rəsulzadə 1884-cü ildə bu evdə doğulmuşdur cümləsi yazılmışdı. Həmin görüntüləri sizə təqdim edirik. Mövzu ilə bağlı şəhər sakinləri arasında soruq keçirdik. Soruşduq ki, Məhəmməd Əmin Rəsulzadəni tanıyırsınızmı? Görək, Novxanı bələdiyyəsinin sədrinin dediyi kimi hamı Rəsulzadəni tanıyırmı və onun fəaliyyətindən xəbərdardırmı? Yoxsa tarix yazmış insanlar yavaş-yavaş tarixdən silinirmi? Məhəmməd Əmin Rəsulzadə kimdir və ona layiq olan dəyəri verə bilirik? Kimliyini hamı bilir kimdir. Azərbaycanın birinci müstəqilliyini yaradanlardan biridir. İkinci babşı heç nə dəyərin verə bilmirik. Neynəmişik? Bir dənə heykəl qoymaq istəyirdilər, onun da yerinə 3 dənə göbələk qoyublar, qutardı getdi. Məhəmməd Əmin Rəsulzadə Azərbaycan Cümhuriyyətinin qurucusudur, hansı ki 1918-dən 1920-ci ilə qədər mövcud olub. Bir il neçə ay, dəqiq yadımda deyil. Ona layiq olan dəyəri verə bilərik mi? Məncə yox, çünki yəni, nə kitablarda o qədər də adı çəkilmir, sadəcə birliyin cümhuriyyəti ilə elan olması da heç nəyi dəyişmir. Məmməd Əmin Rəsulzadə dövlətimizin müstəqilliyinə səbəb olan insandır. İlk dəfə onu bilirəm. Amma məncə layiq olduğu dəyər ona vermirik. Tək onu da yox, həm Məmməd Əmin Rəsulzadənin, həm Əbu Fəzilçi bəyin, onların hamısının yəni, çox çıxartmağa çalışırlar da aradan, yəni istəmirlər ki, gələcək nəsil onlar haqqında nəsə bilsin, yəni onların aliyyətləri haqqında nəsə. Məhəmməd Əmin Rəsulzadə Azərbaycanın çox mühüm, dəyərli şəxsiyyətlərindən biridir və bu şəxsiyyət kimdir, sonunda bunu cavab verə bilərəm ki, Azərbaycanın ilk müstəqilliyini əldə etməsinə nail olan biri, yəni müdrik bir insandır. İkincisi də gəldikdə isə layiq olan dəyəri xeyir vermirik, çünki niyə? Bu yaxında sosial şəbəkələrdə hətta onun portretini belə deyək də, çox zibil yeşini yanında belə çəkib sosial şəbəkələrə çox belə fəxrlə qoyurlar ki, sanki elə bil ki, yəni bu belə də olmalıdır. Bu çox əzablı və yəni belə deyək, çox ağrı acılı bir görüntüdür. Və mən onu qısa olaraq sonunda onu demək istəyirəm ki, qətiyyən layiqı dəyəri vermirik və çox təəssüf ki, amma çox qürur verici, yəni Azərbaycan qürur durmalı ki, belə bir şəxsiyyəti olub. Məmməd Əmin Rəsulzadə Azərbaycan Cümhuriyyətinin qurucusudur 1918-ci ildə Azərbaycan dövlətini qurub. Müvafiq dəyər də dövlətimiz tərəfdən də, xalq tərəfdən də verilir. Son günlərdə onun barelyefinin sökülməsi haqqında fikriniz nədir? Barelyefin sökülməsi barədə mənim məlumatım yoxdur. Ona görə də konkret cavab verə bilmərəm. Cümhuriyyətin rəhbəri Azərbaycan Demokratik Respublikasının ilk rəhbəri
qaldı ki, dəyərini verə bilirikmi? Yox. Onun qurduğunu biz heç dəyərini verə bilmirik, qardaş, yox, verə bilmirik. Mədəmin Rəsulzadə Azərbaycan ilk dəfə müstəqilliyini qazanmasında əsas rol oynayan böyük şəxsiyyətdir. Dəyərlərin indiki yenidən demokratiya yaranandan sonra Məmmədəmin Rəsulzadənin gördüyü işlərin bir neçə hissəsini necə deyim, qiymətləndiriblər. Yəni, orta məktəb dərsliklərində də Məmmədəmin Rəsulzadənin adı keçir. Dərsliklərin çoxsunda onun necə bir insan olduğu haqqında məlumatlar verilir. Standard & Poor's Beynəlxalq Reytingi Agentliyi Azərbaycanın reytinginə yenidən baxıb. Agentliyin açıqladığı məlumata iqtisadçı Natiq Cəfərli fikir bildirib. Standard & Poor's Beynəlxalq Reyting Agentliyi Azərbaycanın reytinginə yenidən baxıb. Agentlik aşağı neft qiymətləri fonunda Azərbaycan üçün orta iqtisadi göstəricilərin qeydə alınacağını proqnozlaşdırır. 2018-ci ildə zəifləməyə baxmayaraq fiskal balans olduğu kimi qalacaq. 2019-2022-ci illərdə iqtisadi artım davam edəcək və xarici balansda az da olsa profisit qeydə alınacaq. İqtisadçı Natiq Cəfərli deyib ki, proqnozdan belə anlamaq olur ki, manat dollar qarşısında yenə dəyər itirəcək. Stat. Yenilənmiş proqnozlara görə 2019-cu ilin sonunda dollar manat məzənnəsi 1 manat 79 qəpik səviyyəsinə, 2020-ci ilin sonunda 1 manat 87 qəpik, 2021-ci ilin sonunda isə 1 manat 97 qəpik səviyyəsinə qalxacaq. Şənbə günü Mərkəzi Bankın rəhbəri Elman Rüstamov da danışdı və bir dəfə də üzən məzənnə sözü işlətmədi. Nəhayət ki, ölkədə üzən məzənnənin olmadığını dolayısıyla etiraf etdi. Bugünlük və bu saatlıq bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.